Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Qarşıdan müqəddəs Qurban bayramı gəlir. Bu bayram İslam dünyasında olan 4 böyük bayramdan biridir. Bu bayramın böyük fəlsəfəsi, bu bayramın böyük mənası var. Necə ki, mübarək Ramazan ayı fəqət ac qalmaqdan ibarət deyil, eləcə də Qurban bayramı fəqət ət yeməkdən ibarət deyil. Qurban bayramı Allaha yaxınlıq tapmaq, Allaha qorb tapmaq, Allaha yaxınlaşmaq fəlsəfəsin insanlara təqdim eləyir. Allah müteal Həzrəti Adəmin evlatların Habil və Qabili ilk imtihan eləyəndə onlardan qurbanlıq hissədi. Hərəsi öz işinə görə biri qoç qurban elədi, biri öz əkdiyindən. Yəni, qurbanın fəlsəfəsi ta Həzrəti Adəmə qayıdır. Qurban eləmək Allah yolunda malından, pulundan, qazancından, elmindən, hər nəyin var Allah yolunda xərcləmək, Allah yolunda sərf eləmək həmən qurbanın fəlsəfəsidir. Allah bu işi o qədər əzəmətli bilir ki, onu 4 bayramlardan biri olaraq hesablayıb. Bu balaca məsələ deyil. Qurbanın fəlsəfəsi həmən isar eləmək, ehsan eləmək, keçmək, bağışlamaqdır. İnsan bunu başarmalıdır. Allah ildə bir dəfə bizim yadımıza salır ki, digər günlərdə özümüz bunu yaşadaq, qəflət eləməyək. Əgər bir il ərzində qəflət eləyiriksə, Allah müteal ildə bir dəfə bunu bayram şəklində, əzəmətli formada bizim yadımıza salır. Ancaq təəssüf edici məqamlardan biri də budur ki, bu bayramı fürsəti olanlar, imkanı olanlar layiqincə dəyərləndirmir. Allah hər gün qurbanı qəbul edir, hər gün bu işə hə deyir, dəstəkləyir, öz yanında əzəmətli sayır. Ancaq qurban bayramı xüsusi önəm daşıyır. Biz bu gün, bayram günü özümüzü tərbiyə eləməliyik, özümüzü islah eləməliyik ki, ilin yerdə qalan günlərində qurbanı necə eləmək lazımdır, onu həyata keçirəndə xəta eləməyək. Qurban bayramı fəqət ət kəsib yeməkdən deyil, 5-6 nəfərə birləşək, bir dənə qoyun alaq, böləy aramızda yiyək. Bayram yəni bu, xeyir. Qurban bayramı Həzrəti İbrahimin fəlsəfəsidir. Həzrəti İbrahimin tarixini bilənlər bilir ki, Qurban bayramı hansı imtihandan sonra Allah yanında bu qədər dəyər tapdı. Həzrəti İbrahim öz evladından keçdi. Allah onu qurban kəsməyini istədi və o bıçağı onun boğazına qoydu Həzrəti İsmailin. Ancaq Allahın lütfi kərəmi ilə Həzrəti İsmailin boğazını bıçaq kəsmədi. Bir şeyin dəyərli olmağın onun tarixindən bilərsən, keçmişindən bilərsən, onun əsasından, qayda qanunundan bilə bilərsən ki, bu iş nə qədər əzəmətlidir. Qurban bayramı həmən bu bayramdır ki, bir peyğəmbər oğlu olan digər peyğəmbəri Allah yolunda qurban eləmək istəyir, kəsir. Allah ona İsmaili bağışlayıb qoç hədiyyə elədi. Həmən qoçu Həzrəti İbrahim kəsdi. Yəni, bu günləri qurban kəsən insanlar deməlidir, ilahi, əgər Həzrəti İbrahim oğlun kəssəydi sənin yolunda və sənin rizayətin bunda olsaydı, mən o işi görərdim. Mən oğlumu belə qurban verərdim sənin yolunda. Ancaq ki, sən Həzrəti İbrahimdən oğlun deyil, bu imtihandan çıxandan sonra ona qoç kəsməyi, heyvan kəsməyi məsləhət bildinsə, mən ona görə qoç kəsirəm, ya digər qurbanlığa layiq olan heyvanlardan birini kəsirəm, dəvə kəsirəm.
Əgər sən oğlumu istəsünməm, kəsərəm sənin yolunda. Keçərəm öz oğlumdan. Qurbanın fəlsəfəsi budur. Yəni, insan başa düşə neynir? Bu qədər əzəmətlidir. Allah mütəal Həzrəti İbrahimin İsmailinin yerinə bu qoçu əta elədi. Sən də heyvan kəsəndə bu fəlsəfi ilə kəs ki, ilahi, sən məndən oğlumu istəsəydin, onu da verərdim. Qızımı istəsəydin, onu da verərdim. Canımı istəsəydin, onu da verərdim. Fərq eləmir. Sən məndən bu gün, bu bayramda imkanım var deyə məndən istəyirsən ki, mən heyvan kəsəm, yetimlərin qarnını doyusturam. Ləbbik, mən hazır. Bunu da gərək insan ləyaqətli şəkildə həyata keçirdə. İmkanı olan, varlı olan adam bir dənə 10 kiloluq, 15 kiloluq quzu ilə gərək kifayətlənməsin. Layiqincə Allahın ona əta elədiyinin keyfiyyətində, şəninə uyğun qurbanlar kəssin və Allah yolunda əta eləsin, bəndələrə xidmət eləsin. Bu bayram çox əzəmətli bayramdır. Eyni zamanda insanlar təkcə heyvan kəsmək yox, nəfsinin başını kəsməyi öyrənməlidir. Allah yolunda nəfsi istəklərinin başını kəsməyi öyrənməlidir. Allahın əmrlərinin əleyhinə olan nəfsi istəklər, şeytan vəsvəsələri, şər insanların təklifləri, bunların başını kəsmək lazımdır. Qurbanın fəlsəfəsi budur. Odur ki, qurban bayramında biz həqiqətən qurban verməyi başarmalıyıq. Həm lazım olsa malımızı, ondan artıq canımızı, evladımızı, Allah yolunda hər nə istənilsə qurban verməyi başarmaq lazımdır. Bunu əvvəl maldan Allah başlayır. Malından verə bilmirsənsə, canı verə bilməzsən, evladı verə bilməzsən. Allah səni imtihan edir. Görüm, imkanın var, sən kəsə biləcəksən bir heyvan, sən edə biləcəksən bəndələrin xidmətində olasan malına, əgər ola bilmirsənsə, hamısı yalan iddiadır, ilahi sənə qurban olun. Xudaya, canım sənə qurban, malım sənə qurban, hamısı boş söz olar. Odur ki, bu bir dənə fəlsəfədir. Bu fəlsəfə həqiqətən də İslamın dərinliyindən rişə tapıb. Biz gərək qurban bayramının əzəmətli dəyərin və əzəmətli qiymətin anlayaq. Allah bizləri qurban bayramının həqiqi fəlsəfəsini anlayanlardan qərar versin və Allah yolunda hər nə növ başardığımız şəkildə, hər nə növ əgər Allah istəsə, o şəkildə xidmət eləmək, o şəkildə qurban eləmək tövfiqin əta eləsin.